Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Türkiye'de zelzele zamanı dağıntılar altında kalan 4 talebeden birinin meydi tapılıb. Oxu24.com haber verir ki, bu barədə sosial şəbəkələrdə onun müəllimi Hülya Beriktaş Bingöl məlumat paylaşıb. O qeyd edib ki, Şahin Vəliyevin cənazəsi bədəni dağıntılar altından çıxarılıb. Qeyd edək ki, Şahin Vəliyev Malatyadakı İnönü'nün Üniversitetinin tələbəsidir. Hatırladık ki, 3 Azərbaycanlı tələbə Samir Quliyev, Hüman İsmaillı ve Gündüz Nəzərzadə hələ də itkin düşmüş sayılır.